Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail ordusu yerli vaxtla saat 10:00'dan 13:00'a kadar Fələstinin Gəzza zolağının şimalından olan cənub hissəsinə gedən marşrutu ateşə tutmayacağını açıqlayıb. Report haber verir ki, bu barədə İsrail ordusunun nümayəndəsi Avixay Edri bildirib. Gəzza şəhəri və Gəzza zolağının şimalındakı sakinlər son günlərdə təhlükəsizliyiniz üçün sizi cənuba köçməyə çağırdıq. Nəzərinizə çatdırırıq ki, İsrail ordusu yerli vaxtla saat 10:00'dan 13:00'a dək bu marşrut üzrə heç bir əməliyyat keçirməyəcək, deyə o əlavə edib.